İndir tutacağım. Buraya gel canım. Elma kesen dişleyeceğim seni. Gel buraya gel. Ara. Tuttum. Necesin? İçeriden bir şey getireyim. Yok, indi geçirem içeri. Yaxşı sağ ol. Eğer soyuqdursa içeriden bir şey getireyim. Yok, ihtiyaç yoktu. Onsuz da geçirem içeri. Soyuqdur, siz de geçin içeri. Gedim Həsənin ad gününə hazırlıq görüm. Kişi balama quzu kəsim. Atam daha vaxt edib sənin üçün hədiyə ala bilmədim. Amma söz verirəm ki, əlimdəki işi qutarım alacağım. Hə, indi yandırırıq. Ata şamla çoxdur axı, onların hamısını söndürə bilməyəcəm. Yaxşı. Onda üçümüz birlik də söndürəcəyik. Hazırsan? Bir... İki, hə ana, üç. Aha. Bu sənin payın. Ay, sağ ol, əla. Özünü necə hiss edirsən? Yaxşı oldu. Hə, yaxşı. Keç içəri, üstün toz olar. Çəkil, çəkil o tərəfə. Səhər hala tələsirdi. Sərgiyə, şəkilləri satmağa.
Bəs gələndə mənim üçün hədiyə alacaq? Yəqin ki, alacaq. Bəs ata gələndə tonqal qalayarıq? Əlbəttə qalayarıq. Onda icazə versən gedim ağacıqım. Ged. Əli! Körpə balalar əhl əyalın düşüb əsir, bir söz soruşanda bu kafurlar dili kəsir. Dərddən yanıram, ay atam oğlu, bədən əsir. Yoxdur köməyə heç gələnim, ay atam oğlu. Hə. Hə. Bunu da qutardım. Əzizim, bilirsən ağlıma nə gəldi? Nə? Görəsən ağaclar necə danışır? Onların da dili var. Əlbəttə var. Yer üzündə bütün canlıların dili olduğu kimi, ağacların da dili var. Görəsən ağaclar da aşiq olurlarmı? Sevgilərini necə etiraf edirlər? Bəs eşitməmsən ki, yerdə və göydə nə varsa, hamısı aşiqdir. Və öz məşuqlarının şəninə təriflər deyirlər. Bax, bu ağaca fikir ver, görürsən o birinə tərəf necə eləyib? Elə bil sevgilisinin qulağına sevgisini etiraf edir. Ah, düşdü. Nə olub, təsbihdir də? Elə demə. Məyər bilmirsən o təsbih mənə necə əzizdir? Yadındadır, ilk dəfə mənə olan sevgini etiraf edəndə bunu vermişdin. Hə, yadımdadır. Hələ səni sevirəm deyəndə dilimi də dişlədim. Mən də sənə dərs-dərs baxmışdım. Nərgiz. Ay, Nərgiz. Hə, işidirəm. Çayın var. Bu dəqiqə təzəsini dəmləyərəm. Oğlumu səsən də harada olsa gələcək indi. Sən çay hazırlayınca, mən də o bir ağacın dibini yumuşaldım, gəlirəm. Yaxşı? Salam, ata. Salam. Nə olur? Heç nə. De görüm,
Dostum məndən xahiş elədi ki, dəstan sultan onu ev tapışığında kömək eləyim. Aha. Mən də eləmədim. O da məndən küsdü. Düz eləməm sən axı, atam. O sənin dostun düzdür? Bəli. Adam dosta kömək eləməlidir axı. Dediyimi başa düşdün? Bəli. Gələn dəfə belə eləmək, yaxşı? Yaxşı. Keç içəri. Mən də indi gələrəm. Al. Əli, gəl çay iç. Həsən. Çəkdiyim şəkillərə baxmaq istəyirsən? Gətir baxım. Əladır. Bax, bu mənə. Bu da sənsən. Ana, bu sənə oxşayır. Al, bax. Bax. Xoşa gəldi. Hə. Əla. Ata 5 yazacaq sənə. Al. Atanın balasısan da sən. Apar bu yerinə gəl. Necədir, xoşu gəlir? Hə, qəşəkdir. Hə, gedək oğlum, gəl. Gözən xeyrə qalsın. Hə,
Əli. Aycan. Daha heyim qalmayıb. Görürəm. Siz Həsənlə bağda oynayanda elə sizə qoşulub oynamaq istəyirdim ki. Amma olmadı, bacarmadım. Hələ o qədər vaxtımız olacaq ki, oynamağa. Niyə darıxırsan? Nə bilim. Nə bilim nədir? Onsuz da hamımız Allah tanıq. Ona tərəf də qayıdacaq. Belə demə. Sən hələ... Mən sənsiz nə edərəm? Bəs Həsən? Anan nigaran deyiləm. Sənin kimi atası var. Nəysə, mən gedim dincəlim. Ata. Ata. Oh,
İlahi, bütün vasitələr sənin əlindədir. Nə sənin hökmündən çıxmağa qüvvəmiz var, nə də qüdrətini aşmağa gücümüz çatar. Elə elə ki, bizə bəxş elədiyin dünya nimətləri üçün sevinməyək və onlardan məhrum elədiyin üçün də kədərlənməyək. Hər bir halda sənə şükür eləyirəm. Ata, bu məsələni başa düşmədim. Mənə kömək elə də. Ata. Thank you.
Heç yoxam. Anam sağ olsaydı. Sənin üçün darıxmışam, ana. Ata düyməm qırılıb, et içəsən. Ata, ay ata, düyməm qırılıb, tikəsən. Mən Həsən, sənə əmanət qoyub getdim. Əmanəti belə qoruyursan? Nə əmanət? Amma mən sənə arxayın idim. Səndən sonra mənim gözümə heç nə görünmür hər kəs. Get, get, mən hər kəs. Nərgiz, getmə Nərgiz. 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 Thank you.